İkinci Dünya Müharibəsindən sonra her defa aprelin birinin xalq gözləyirdi ki, ucuzlaşma olacaq. Bizdə isə bahalaşmadır. Bəlkə bunu mən istəyirəm hökumət çıxa izah eləyə. Bax, açıq deyək də, xalqımız düşünür ki, bəzi ölkələrdə enerji daşıyıcıları cüzi qiymətlidir, havayıdır, nə üçün bizdə artır, gedir. Durun, əsaslandırın, bəlkə inandıracaqsınız xalqımızı. Ki, niyə görə bizdə artır, nə bilim mən dünya qiyməti, manatın məzənləri, nə iləsə bağlayın. Çıxın xalqa, bunu izah edin. Bəlkə qəbul edəcək xalq. Bu bahalaşma axı belimizi qırır. Ona görə də mən hesab edirəm ki, buna diqqət eləmək çox vacib olardı. Ümumiyyətlə, işsizlik məsələsi. Sizə bir söz deyim, İqtisadiyyat Universitetində xüsusi istedadlar qrupunda 30 nəfər qutarıb bir qrupu, mən bildiyimi deyirəm. 30 nəfərin biri də ölkədə qalmayıb. Elə insan var ki, 50 yerə o CV deyirlər, ondan verib hələ birdən iş tapa bilmir. Mənim getdiyim yerdə, misal Şamaxı şəhərində avtomobil zavodu da var, televiziya zavodu da var, çox böyük məişət avanlığı zavodu da var, heç bir işləmir. Keyfiyyətli məhsul buraxan bir satış və s. Xaric ilə bunların üstündə durun. Ona görə mən keçən əlifə yeni iqtisadi siyasət formulunda bir yolun tapılmasını mən arzuladım.